oğlum təsəvvür edin ki 4 il. Mənə deyirlər bəlkə vərəmdir, Allah uzaq eləsin. O dərəcədə. Uşaq o qədər öskürürdü. Boğulurdu da uşaq öskürəkdən. Uşağın təsəvvür edin ki, biz salfetka çatdıra bilmirdik. Səhər dururdu, uşağın burnu nə qədər axırdı. Öskürək, müəllimə zəng edirdi ki, afət, bu uşağı niyə həkimə aparmırsan? Halbuki mən həkimlərə tökdüyüm pulu heç nəyə tökməmişəm. O qədər analizlərdən, özü bahalı, amma diaqnoz qoydu ki, bu uşaqda allergiya var. Dedim, yəqin irsidir. Nəysə ki, çox da müalicələr eləyirdik, xeyri yoxdur. Deməli, mən buna 4 il müalicə elədim, xeyri olmadı. Axırda müəlliməsi mənə zəng edib ki, bu uşaq çox öskürür, boğulur, bəlkə bu uşaq vərəmdir. Bu söz məni tutdu, elə o qədər pis olmuşdum ki, yəni bu qədər müalicənin bu uşağa xeyri yoxdur. Nəysə ki, mən bu Sibirə gələndən sonra dedim, 4'ümüz də trigelimdən təmizləmək. Ailədə kim varsa hamıdır. Biz təmizlənmə işi getdik bizdə trigelimdən. İnanın ki, bir kurs müalicəyə 4 il müalicə eləmişəm, uşağı xeyri olmamışdı. Bir kurs trigelimdən mənim evladım sağaldı. Nə öskürür, nə asqırır. Ümumiyyətlə, hər bir şeydə verirəm yiyirdə. Deməli, bu uşağın bağırsağında qurt var imiş. Bu uşağın bağırsağı doluymuş qurtla hətta. Sonra mən buna biraz 3 ay 4 ay keçdi. Bir dəfə də mən buna təmizlənmə verdim. İndi şükür Allah, ondan sonra uşağın boyu artdı, uşaqda inkişaf getdi, uşağın rəngi rufu açıldı. Yəni, mən analizə göndərdilər. Bir şey də deyim ki, analizlərdə 90% qurtlar çıxmır. Yəni, çox adam deyir ki, gedim, analiz verim, əgər analizdə çıxarsa, gəlim trigelimi içim. Mən başa sala bilmirəm ki, analizdə çıxmır. Çünki mən 4 il bu nəziyyətini çəkmişəm. Çox razıyam mən. Ümumiyyətlə, bütün məhsullardan ən çox da yenə deyim, ən böyük nəticəm evladımın sağalmağıdır.